Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Şehidler 27 sentyabr onların günü. Balasını torpağa koymaq nə qədər ağır bir sınaq Allah'ım itkin balasının nəşi qapısına gələndə qurban kəsənlər bu bir ailəyə sığan dərd deyil, bu yükü bir el bir oba toplaşıb ancaq çəkə bilər. Bu şehid hekayeleri bir varağa sığan deyil, bu bir əfsanədir, kitablara düşəcək, dildən dilə gəzəcək əfsan. Neler gördük bu müharibədə nişanlısının tabutuna kişilərlə bərabər çiyin verən qızlar, övladının məzarını onda əvvəl girən, məni də bastıran deyən ana. Övladının ili çıxmamış ürəyi qubar olub dünyadan köçən neçə-neçə şehid atası xəbəri oxuyuruq son günlər. Birinci Qarabağ savaşındakı itkilərimizin yarası qaysaqlamamı da axıyıcı. İkinci Qarabağ savaşında da itkilərimiz o qədər ağır ağırlı ki. Doğum tarixlərinə baxıran bir çoxu hələ ana quzusu 2001-2002-ci il doğumlular. Əksəriyyət ateşkəs uşaqlardır 1993-1994-1995-1996 rütbələri polkovnik, polkovnik leytenant, baş gizir, gizir, baş əsker, əsker. Doğum yerləri Azərbaycanın dört bir yanı, dört bir yanının kəndləri, qəsəbələri. Milliyyətləri Azərbaycanlı Avar, Ləzgi, Tat, Talış, Rus. Deniz Pranin və Dmitri Solsevi digər şəhidlərimizdə necə ayıra bilərik ki, bir müqəddəs vətən savaşı ancaq bu qədər milli millətləri bir bayraq altında, bir amal uğrunda birləşdirə bilərdi. Hamısı bizim övladlarda, hamısı bizim qardaşlarımızdır, hamısı. Vətən müharibəsinin yeganə qadın şəhidi Arəstə Baxışova. Bizim yaralı yerimiz. Onun ruhu qarşısında başımızı dik tuta bilməriyik. Biz çoxluq növbələr vardı hərbi komissarlıqların qarşısında. O gərək iki körpəsini qoyub getməyəydi. Amma getdi bayrağa bükülüb qayıtdı, bir əfsanə də o qadın oldu. Qadın qəhrəmanımız Arəstə Baxışla bizi həm də icazə ver, səninlə fəxridir. Böyük bir Azərbaycan yatır şəhidlər adı altında. Adları. Həsrət, intiqam, nicat, müzəffər. Necə də müharibəmizə uyğun adlardır. Tariximizdə şəhid adları ilə ucaldılaçın Təbriz, Tərlan, Babək, Beyrək, Cahangir, Mübariz daha kimlər var? Elsevər, Elgün, Amal. Sonrası da Varadən, Məhəmməd, Əli, Cəbrail, Yusif, İman. Və bizi torpaqlara qovuşduran daha iki ad Məsud və Firavan. Wikipediyadakı siyahı uzandıqca uzanır sanki bitməyəcək kimi adamın ürəyi necə qanamasının axı 2904 ad. Hələ də bir neçə nəfər itkin hesab olunur. Anaları oğul tabutunun yolunu gözləyir. Müharibə budur, bu qədər ağır, bu qədər dərdli, bu qədər gözyaşlı. Bu qədər qəddar həm də. Biz bu müharibəni haqq edirdik, düşmənin belini qırdı iğidlərimiz, and yerimiz oldular. Düşmən qıydığı hər cana qarşılıq ən azı iki can verdi. Amma bu içimizi soyutmaz. Qanları ilə aldıqları azad torpaqlara ayaq basırıq, amma sanki hər tərəf onların qanı ilə boyanmış. Xudayarının oxuduğu təsnif 2-ci Qarabağ müharibəsinin himnidir. Birinci savaşda himnimiz marş irəli Azərbaycan əsgəri olmuşdu. İkinci Qarabağ müharibəsində o marşı da himni də Xudaya yazdı oxuduğu təsniflə təsirli deyil, təsniflə deyil havalandırır adamı onu dinlədikcə. Bir kino lenti kimi keçir 44 günlük müharibə gözün qarşısında. Film kimi bir müharibə. Sonluğu qələbəmizlə bitən müharibə. Biz qələbənin hər dəqiqəsinə görə onlara borcluyuq şəhidlərimizə. Dövlət onların anatasını, uşaqlarını bərk-bərk qucaqlayıb. Atasız deyil uşaqlar. Bundan belə dövlətdir onların babaları. Dövlət babalıq nə olduğunu hamımızdan yaxşı bilir. Dövlətə əmanətdir şəhid ailələri. Bizim borcumuz onların ruhu qarşısında ödənməz. Onların ailələrinə isə dövlət qədər bayraq qədər sayğı göstərməliyik. Şəhidlər bizim bayrağımızdır, qeyrbimizdir, simvolumuzdur. Şəhidlər üçün ağlamazlar deyirlər, mən bunu o günlər də bacarmadım, bu anım günü də bacarmıram. Bağışlayın məni şəhid qardaşlarım, bağışlayın. Şuşaya sizsiz getdiyim üçün bağışlayın.